Rusiyada Azərbaycanlı qanlı oğrular arasında ən böyük mafiya müharibələrindən biri başlayıb. Bu barədə Rusiya mətbuatı məlumat dərc edib. Bildirilib ki, söhbət qanlı oğru klanı Ülfət Tağıyev, Rufa Gəncinski, Namik Caniyev, mərhum qanlı oğru Rövşən Caniyevin qardaşı Zaur Əhmədov, Rövşənin qohumu və digər tərəf qanlı oğru Namik Səlifov, mərhum qanlı oğru Nadir Səlifovun qardaşı və ona qoşulan kriminal general Vagif Süleymanovdan gedir. Məlumata görə tərəflər arasında gərginlik 2023-cü ilin payızında başlayıb. Rufonun adamlarından olan bir nömrəli qanlı oğru Badri Kovaşvili Moskvada və digər bölgələrdə iş adamlarına, ticarətçilərə, rəqabət aparan mütəşəkkil cinayətkar qrupların nümayəndələrinə silahlı razborkalar və hücumlar həyata keçirməyi başlayıb. Bununla yanaşı mərhum qanlı oğru Rövşən Lənkəranskinin adamı hesab edilən hazırda isə Rufa Gəncinskinin ətrafından olan Cavid Astaralı avtomobilində silahlı hücuma məruz qalıb. Hətta bu barədə video görüntülər paylaşılmışdı. Videoda bir neçə şəxs ayrı-ayrı nöqtələrdən Cavid Astaralının hərəkətdə olan avtomobilinə silahlı hücum edir. Avtoritet avtomobili saxlamayaraq yolda olan digər maşınlara vurub. Hadisə nəticəsində Cavid Astaralı bir neçə güllə yarası alıb. Həmin şəxslər hazırda həbsdə olan kriminal aləmdə Nihat Quli, Nihat Qəbələli kimi tanınan Nihat Maisbəylinin adamları olub. Nihat Maisbəyli mərhum qanlı oğlu Nadir Səlifovun, yəni Lotu Qulinin yaxın adamıdır. 2024-cü ildən başlayaraq Namik Səlifov və Vagifin silahları Moskvada, Rusiya Federasiyasının digər bölgələrində və qonşu ölkələrdə Rufa quldurlarını sıxmağa başlayıblar. Məsələn, Rufanın bu ölkədəki nümayəndəsi Qazaxıstanda vəhşicəsinə döyülüb. Bütün bu qarşıdurmalar təkcə döyülmələrlə deyil, həm də atışma və sui-qəsd cəhətləri ilə müşahidə olunur. Nəticədə, eyni Rufa Rusiya Federasiyasını tərk etmək məcburiyyətində qalıb və indi Misirdədir. Lakin o da ölkədə özünü təhlükəsiz hiss etmir və İrana köçmək üçün danışıqlar aparır. Eyni zamanda Rufa Namik Caniyev və Zaur Əhmədov Namik Səlifovun öldürülməsi üçün 5 milyon dollar mükafat elan ediblər.